Pirşağı gölündə vəziyyət heç də ürək açan deyil. Yaşayış məntəqəsinin yaxınlığında yerləşən su hövzəsində antisanitar vəziyyət hökm sürür. Bir vaxtlar balıqların üzdüyü göl indi məişət tullantıları poligonuna çevrilib. Əməkdaşımız Maya Sabirqızı sözü gedən məsələni araşdırıb, əlaqədar qurumlardan münasibət öyrənməyə çalışıb. Zibil hərəsi bir tərəfdən, balığı qırırlar, gəlir. İyindən şey burada yaşamaq olmur. Neçə dəfələrini müraciət edirəm ki, baxan yoxdur. Söhbət Sabunçu rayonu Pirşağı qəsəbəsində yerləşən Pirşağı gölündən gedir. Ərazinin təmizliyinə kölgə salan bu mənzərə haqqında yəqin ki, danışmağa ehtiyac yoxdur. Bir vaxtlar balıqların üzdüyü bu göldə indi məişət tullantıları üzür. Sakinlər deyirlər ki, qəsəbədə yaşayanların bəzisi zibil konteynerlərin uzaqda olmasına bəhanə edərək zibillərini gölə atırlar. Qab orada da qab atan yoxdur, nə də baxan yoxdur, qabın qırağına tullaya çıxıb gedir. Zibilləri, yeşikləri orada maşın gəlir, götürür, böyrünə başında görürsünüz da yolun qırağında hamısı tökürlər. Pirşağı gölünün ətrafı məişət tullantıları ilə dolu olması bir yana, burada yaşayan sakinlər bildirir ki, yayda və küləhli havada üfunət iyindən durmaq burada mümkün deyil. Amma görünür, bəzi sakinləri bu heç də narahat eləmir. Özləri belə deyirlər. Hətta bildirirlər ki, əvvəllər bura qrunt su yığıntısı olub, sonradan gölə çevrilib. Məsələ ilə bağlı yollandıq Sabunçu rayon icra hakimiyyəti başçısının Pirşağı qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəliyə. Bildirdilər ki, nümayəndə hal-hazırda ərazidə yoxdur. Ona görə qurum rəsmisi ilə telefon əlaqəsi saxlamalı olduq. Qeyd olunan məsələ ilə əlaqədar həmin ünvanı tərəfimizdən dəfələrlə baxış keçirilmişdir. Məlumat üçün nəzərinizə çatdırırıq ki, sözü gedən ərazinin yaxınlığında tullantı konteynerlərinin olmasına baxmayaraq, sakinlər tərəfindən gölün ətrafında məişət tullantıların atılması halları davamlı olaraq təkrarlanır. Ərazi Sabunçu rayonu mənzili kommunal təsərrüfat idarəsinin dislokasiyasına aid olmasına baxmayaraq, hal-hazırda həmin ərazidə idarənin əməkdaşları tərəfindən tullantıların təmizlənməsi ilə bağlı lazımi tədbirlər görülür. Deyilənləri sakinlər də təsdiqlədilər. Bildirdilər ki, bizim çəkilişimizdən sonra rayon icra hakimiyyətinin nümayəndələri dərhal əl ayağa düşərək uzun illərdir həll olunmayan problemi bir saata həll ediblər. Maya Sabirqızı, Atababa Vəliyev, İTV Xəbər.